Təkcə təbiəti ilə deyil, tarixi turizmi ilə də maraqlı regionlarımızdandır. Keçmişə səyahət etmək istəyənlər üçün bura əla seçimdir. Bu baxımdan rayonun orta əsr abidələri bələdçiniz ola bilər. Şamaxı şəhərindəki 3 qədim məzarlıqdan biridir bura və məhz burada 7 günbəz türbələr kompleksi yerləşir. Salındığı zamanın dövlətçilik tarixini özündə yaşadan türbələr xanlıqlar dövrünün xatirə kompleksi memarlığının öyrənilməsi üçün ən yaxşı abidələrdəndir. Kompleksində xan ailəsinə məxsus 22 məzar qorunur. Onlar sarkofag tipli sinə, stella tipli başdaşları ilə işlənib. Təəssüf ki, türbələr zamanla zərər görüb. Onlar təkcə məzar kimi əhəmiyyətli deyillər. Üzərlərindəki naxışlar, epitafiyalar Azərbaycanın daş işləmə sənətkarlığı üçün mühüm abidələrdir. Türbələrin ətrafındakı qəbir daşları da öyrənilməyib. Hələ də burada hansı məşhur tarixi şəxsiyyətlərin uyuduğu bilinmir. Öyrənilərsə bu, epigrafiya elminə bir zənginlik gətirəcək. 7 günbəz kompleksinin içərisində kimlərin uyuduğuna gəlincə, birinci türbədə Ağası xanın qardaşı oğlu Şeyxəli xan dəfn edilib. İkinci türbədə Ağası xanın ştabələrdən adı pozulmuş oğlanlarından birinə məxsusdur. Üçüncü qəbir üzərindəki türbə isə Mustafa xanın anası Bibi xanımın şərəfinə, onun xatirəsinə ucaldılmışdır. Bu üçüncü türbə 1807-ci ildə inşa edilmişdir. Həmin türbənin memarı Üstad Tağı hesab edilir. Dördüncü türbə Mustafa xanın həyat yoldaşı, Şəki xanı Səlim xanın qızı, Asiya xanımın xatirəsinə ucaldılmış türbədir. Beşinci türbə isə tamamilə dağıldığı üçün kimə məxsus olduğu məlum deyil. Altıncı türbə Mustafa xanın həyat yoldaşlarından Xanbikəyə məxsusdur. Yedinci türbədə isə Mustafa xanın oğlu Azad xanın qəbri yerləşir. Ümumilikdə kompleks 1748-1820-ci illəri əhatə edir və Şirvan memarlıq məktəbinin xüsusiyyətlərinə sahibdir. Kələxanı türbələri də orta əsr memarlıq nümunələri arasında ən unikal komplekslərdən hesab olunur. Dövrün nüfuzlu din xadimlərindən Şeyx İsrafilin nəslindən olan insanların dəfn edildiyi məlumdur. Sufi xəlifətlik məktəbinin nümayəndələrinə aid kompleksin 17-ci əsrdə tikildiyi ehtimal olunur. Onu əhatə edən divarın tağındakı yazı bundan xəbər verir. Burada türbənin 1663-1664-cü illərdə Əbdül Əzim adlı usta tərəfindən inşa olunduğu vurgulanıb. Kiçik ərazidə 9 belə türbə olub vaxtı ilə, onlardan isə bugünümüzə yalnız 8-i salamat qalıb. Ölkədə belə abidələri diqqətdə saxlayan Heydər Əliyev Fondu tərəfindən türbələrin bərpası gözlənilir. Kələxana türbələr kompleksinin daha detallı araşdırılmasına da ehtiyac var. Bu isə abidə ilə bağlı xeyli sürpriz üzə çıxara bilər. Günel Habil qızı Rəna Yunisli, Elbrus Musayev, Xalid Əliyev, Cavid İsmail, xəbərlər.